Hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişini dinləyirsiniz. Bizi eləcə də izləyə bilərsiniz sosial şəbəkələrdən, CBC FM Azərbaycan yazmaqla Facebook-dan və YouTube-dan. Artıq aksiyalar öz ilkin nəticələrini verdi. Azərbaycan bayrağı dalğalanır. Yenə də Qarabağda yeni torpaqlarda, yeni məkanlarda, yeni mövqelərdə sərhəd buraxılış məntəqələri qurulur. Azərbaycan əskəri artıq oradadır. Sərhəd xidmətinin əməkdaşları oradadır. Dünən də möhtəşəm bir fotonu gördük. Elə istəyərdik bu məsələləri müzakirə eləyək. Aytən Qurbanova ilə bizim dəyərli politoloqumuzla. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, xoş gördük. Aksiya özün ilkin nəticəsini verdi Aytən xanım. Gözümüz aydın, təbrik edirik. Əlbəttə, yəni gənclərin gecə gündüz, qış demədən, hava soyuq demədən orada olan mübarizəsi artıq ilkin nəticəsini verdi və hədəfləri əslində böyükdür. Yəni monitorinq qrupunun həm bölgəyə buraxılması, milli sərvətlərin talanmasının qarşısını alması növbəti hədəflərdir və əminik ki, qısa müddətdə buna da nail olacağıq. Amma sərhəd keçid məntəqəsinin qurulması bu kifayət qədər böyük uğurdur və düşünürəm ki, zəfər günümüzə bərabər bir uğurdur. Çünki 44 günlük vətən müharibəsinin gedişində xatırlayırıqsa, oktyabr ayında Xudafənin işğaldan azad olunması ilə İranla sərhədlərimizdə sərhəd keçid məntəqəsi bərpa olunmuşdu 30 ildən sonra və artıq Ermənistanla sərhədlərimizdə də sərhəd keçid məntəqəsi quruldu və bununla da Azərbaycan özünün bütün suveren ərazilərində nəzarətini tam bərpa etdi. Bu həqiqətən böyük bir qələbədir, həm diplomatik, həm hərbi, həm strateji qələbədir. Azərbaycan əsgərinin orada olması, orada yaşayan separatçıları necə bir təlaş içinə salacaq? Orada yaşayan və gələcəkdə Azərbaycan vətəndaşı olan erməni vətəndaşlarımıza ümumiyyətlə hansı güvəni verəcək? Əslində onlar xoş niyyət daşıyırlarsa, onlar özlərini təhlükəsiz hiss etməlidirlər. Çünki güclü Azərbaycan ordusunun, güclü Azərbaycan dövlətinin sərhəd xidməti və Azərbaycan silahlı qüvvələri, Azərbaycan əskəri oradadırsa, onların təhlükəsizliyinə hər hansı bir hədə ola bilməz. Yox, əgər onlar başqa niyyətlər daşıyırlarsa, məkirli niyyətlər daşıyırlarsa və hələ də ümid edirlərsə ki, Qarabağı ayıra bilərlər, qondarma bir rejim yarada bilərlər və orada öz separatist hərəkətlərini davam etdirə bilərlər, bu onlar üçün böyük bir təhlükədir. Və onlar qorxmalı. Həqiqətən qorxmalıdırlar, çünki Azərbaycan əskəri orada Azərbaycan ərazi bütövlüyünü təmin etmək üçün dayanır və hər hansısa bir təxribat addımına adekvat cavab verəcək. O nəzarət buraxılış məntəqəsi quruldu. Normalda biz bildiyimiz nəzarət buraxılış məntəqələrindən fərqlənəcəkmi? Yəni oradan hər zaman hərəkət etdikləri kimi mi hərəkət eləyəcəklər? Yoxsa ki, biz yoxlayıb, biz istədiyimiz şəxsləri buraxacaq. Yəni düşünürəm hər hansı bir fərqləndirici xüsusiyyət olsun. Beynəlxalq hüquq hər bir suveren dövlətə öz təhlükəsizliyini, ərazi təhlükəsizliyini təmin etmək haqqı verir. Eləcə də Azərbaycan Respublikasına. Ərazidə sərhəd keçid məntəqəsinin qurulmasında əsas məqsəd ondan ibarət ki, Azərbaycanın ərazi bütövlüyü daxilində ola biləcək bütün hərəkətliliyə nəzarət etməkdir. Yəni bu günə qədər əgər alternativ yollardan istifadə edirdilərsə, hər hansı bir diversant qrupların silahlandırılması cəhdləri həyata keçirilirdisə, biz bunu müşahidə edib bəyan etsək belə, bu nəzarət monitorinq funksiyası həyata keçirilirdi. Artıq sərhəd keçid məntəqəsi oradadırsa, hər hansısa bir formada orada illegal hərəkətlilikdən söhbət gedə bilməz. Yəni, onlar birbaşa olaraq Azərbaycan Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən yoxlanışdan keçəcək, həm müvafiq qaydada, eyni zamanda əminəm ki, lazımi texniki qurğular da quraşdırılacaq həmin əraziyədə və ona görə də onların artıq əvvəlki rahatlığı mümkün deyil. Əvvəlki rahatlığı mümkün deyil. Bəs Rus sülh məramlıları da mı oradan bizdən icazə alıb keçəcəklər, yoxsa necə? Nəzərə alaq ki, sərhəd keçid məntəqəsi elə bir ərazidə qurulub ki, o Ermənistanla birbaşa sərhəddədir və Ermənistan ərazisindən olan bütün hərəkətlik birbaşa birinci Azərbaycan sərhədçiləri tərəfindən yoxlanılıb, sonra sülh məramlıları ötürüləcək. Amma hər bir halda yenə də adekvat şəkildə mövcud şəraitdə Rus sülh məramlıları Azərbaycana əleyhinə hər hansı bir hədə təşkil edəcək qruplaşmaları dəstəkləmək ya da himayə məqsədli addım atsa, mütləq olaraq təbii ki, sülh məramlarının qorunması, yoxlanılması istisna edilmir. Normalda əgər xəritəyə baxsaq, bu aksiyalar gedən yerdə Azərbaycan əsgəri var. Və yeni postumuzda, sərhəd buraxılış məntəqəsində, sərhədçilərimizdə digər bir ərazidə dayanıb. Amma bu ortada müəyyən bir kilometrlərlə boşluq var. Düzdürmü? Həmin ərazidə Rus sülh məramları yenə də var. Yaxşı, o tərəfdən də biz buraxırıqsa, bu tərəfdən də biz nəzarət ediriksə, ortada Rus sülh məramısı niyə dayanıb? Əslində, Rus sülh məramlılarının orada mövcudluğu rəsmi Kremlin öz nüfuzunu regionda qoruyub saxlamaq misiyası daşıyır. Yəni, o hələ də dünyanı da, regionun al dövlətləri də, eyni zamanda tərəfləri də inandırmağa çalışır ki, Rus sülh məramlıları orada olmasa, iki etnik qrup arasında ixtişaş və gərginlik qaçınılmazdır və onların inteqrasiya prosesində mütləq bir üçüncü vasitəçiyə ehtiyacı var və bu da Rusiya olmalıdır. Və ona görə də onların mövcudluğu bu misiyanı daşıyır və 2025-ci ilə qədər üç tərəfli bəyanata əsasən Rus sülh məramlıları orada mandat alıblar. Və bu mandatı çox təsirli olsun ki, bu günə qədər
qədər öz missiyalarından kənar, kifayət qədər təxribatlara göz yumublar, himayə ediblər, Azərbaycan ərazi bütövlüyünü hədə alacaq çıxışları dəstəkləyiblər. Ona görə də artıq Azərbaycanın sərhəd keçid məntəqəsi qurması ilə bağlı atdığı adım labüdüdür. Yəni xatırlayırıqsa Münhen Təhlükəsizlik Konfransında cənab prezident bununla bağlı təklifi irəli sürəndə artıq biz əmin idik ki, bu yaxın günlərdə reallaşacaq. Çünki verilən əgər hər hansı bir bəyanat verilirsə və bununla bağlı təklif irəli sürülürsə, deməli real şəraitdə bunun üçün artıq şərait formalaşıb, tarixi şərait formalaşıb və təhlükə var. Və bu təhlükənin qarşısının alınması da birbaşa olaraq Azərbaycanın atacağı addımlardan asılıdır. Çünki Azərbaycan öz ərazi bütövlüyü ilə bağlı nə Rusiyaya, nə də hər hansı bir üçüncü bir tərəfə güzəştə getmək niyyətində deyil. Bugün rus sülh məramları orada faktiki olaraq hər hansı bir fəaliyyət daşımırlar. Heç bir missiya daşımırlar. Onlar əgər separatçıları, əgər diversant qrupları dəstəkləməyə davam edəcəklərsə, hətta o da istisna deyil ki, vaxtından əvvəl onların mandatına son qoyula bilər. Ha, yəni 25-də artıq son qoyula bilər. Onsuz Azərbaycan Respublikasının icazəsi, razılığı olmadan 2025-ci ildən sonra onların orada mövcudluğunun uzadılması ilə bağlı söhbət gedə bilməz. 2025-ci ilə qədər orada o mövcudluqları da birbaşa olaraq Azərbaycanın razılığı əsasında həyata keçirilir. Çünki üç tərəfli bəyanatı Azərbaycan da imza edən tərəfdir və çox təəssüflər olsun ki, o üç tərəfli bəyanatdan irəli gələn öhdəlikləri yalnız Azərbaycan məsuliyyətlə icra edir. Nə Ermənistan tərəfi, nə də Rusiya tərəfi bunu məsuliyyətlə icra etmir. Əgər bu məsuliyyətlə icra edilmirsə, mandat əsasında onlara verilmiş missiya doğru şəkildə icra olunmur. Sizin də qeyd etdiyiniz kimi, onda Rusiyanın məramlarının orada mövcudluğuna nə ehtiyac var? Yəni, istər aksiyacıların nəzarəti və onları təbii ki, mühafizəsi də Azərbaycan Silahlı Qüvvələri tərəfindən həyata keçirilir və eyni zamanda sərhəd xidmətinin müvafiq qaydada öz məntəqəsinin qurması artıq Azərbaycan təhlükəsizliyinin, ərazi təhlükəsizliyinin təmin edir. Reinteqrasiya prosesi ilə bağlı da bizim heç bir üçüncü tərəfə ehtiyacımız yoxdur. Çünki Azərbaycan tərəfindən orada olan erməni icmasına heç bir təhlükə yoxdur. Əgər vətəndaşlığı qəbul edəcəklərsə, sülh şəraitində orada yaşaya bilərlər. Yox, qəbul etməyəcəklərsə, yəni qapı açıqdır istəyən üçüncü bir dövlətə gedə bilərlər. Yəni icazəni də ala bilərlər bizim əsgərdən ki, keçə bilərlər. Yəni təbii, onsuz bugün sərhəd keçid məntəqəsində məqsəd ondan ibarət ki, yalnız erməni Qarabağ qeydiyyatlı ermənilərin orada hərəkətliliyinə icazə verilsin. Alternativ hər hansısa bir başqa dövlətdə qeydiyyatda olan ermənilər ya da İrəvan əsilli ermənilərin orada hərəkətliliyinə ya da gediş-gəlişinə icazə verilməsin. Bu nəzarətə götürüldükdən sonra növbəti əslində mərhələ ondan ibarət ki, onlar vətəndaşlığı qəbul etməlidirlər. Əgər vətəndaşlığı qəbul etmirlərsə, onda viza prosesi həyata keçir. Viza prosesi həyata keçirilməz. Mümkün deyil, çünki Azərbaycanla Ermənistan arasında diplomatik əlaqələr yoxdur. Yəni diplomatik əlaqələr o halda bərpa oluna bilər ki, sülh müqaviləsinə nail olaq. Sülh müqaviləsini imzalasınlar, müvafiq qaydada diplomatik münasibətlər qurulsun. Turist kimi istəyirlərsə Qarabağa səyahət edə bilərlər. O da biz icazə versin. Bəli, təbii ki, bizim icazəmiz. Onda mən belə başa düşürəm ki, 2025-ci ilə qədər sülh ya imzalanacaq ya da ki ya da bizim bizim tarixi ərazilərimizdə bir dənə belə olsun qonaq qalmayacaq. Yox təbii, onlar artıq qonaq da deyirlər. Yəni arzu olunmaz. İstəməyən qonaq. Arzu olunmaz qonaqdılar, bəli və çıxadı bir deyib. Çox təəssüflər olsun ki, bəli, onlarla bağlı güc tətbiq etmək mümkün deyil, çünki kifayət qədər çox provokasiya gedə bilirlər və dünya ictimaiyyətini özlərinin yalancı bəyanatları ilə yalanda bilirlər. Ona görə də biz maksimum dərəcədə təmkinli davranırıq bu istiqamətdə. Amma hər bir halda 2025 son həddi, son qoyulan tarixdir onlar üçün və bu tarixə qədər əgər vətəndaşlığı qəbul edəcəklərsə ki, onların arasında da düşünürəm Azərbaycan vətəndaşlığını qəbul etmək istəyənlər kifayət qədər çoxdur. Çünki onlar əmindirlər ki, Azərbaycan vətəndaşlığını qəbul etdikləri halda daha firavan şəkildə yaşayacaqlar. Nəinki Ermənistan ya da qondarma rejimin tərkibində olmaqla. Amma onlarda təsir edən və təzyiq edən müəyyən siyasi dairələr var və onların zərərsizləşdirilməsi də artıq diplomatik masa arxasında mümkündür. Bu növbəti mərhələdə biz sərhəd buraxılış məntəqəsini qoyduq da ora. Düzdürmü? Gömrük də öz postunu qoya bilər. Yəni mütləq əslində dövlət qurumlarının fəaliyyəti biri digərini tamamlayır. Yəni əgər biri funksional olaraq fəaliyyətə başlayıbsa, digərinin də fəaliyyəti labüddür. Gömrük xidmətinin də sərhəd keçid məntəqəsində öz fəaliyyətinin başlanması artıq növbəti mərhələdə mümkün ola bilər ki, artıq Ermənistanla münasibətlərin normallaşması üçün də kifayət qədər önəmli faktordur. Həm də baxmayın da gedir o bir tərəfdən tutalım ki, nəyisə alır gətirir. Olmaz. Azərbaycan ərazisində istifadəsi qadağan olunan kifayət qədər məhsullar var və onların keçidinə təbii ki, icazə verilməməlidir. O demək deyil ki, orada yaşayan erməni icması bugün Azərbaycan vətəndaşlığını qəbul etməyib və Azərbaycan qanunlarına tabe deyil. Xeyr. Həmin ərazi Azərbaycan Respublikasının suveren torpaqlarıdır və dünya ictimaiyyəti tərəfindən də Azərbaycan ərazi bütövlüyü daxilində tanınır. Ona görə də orada olan bütün hərəkətlilik, istər giriş, çıxış insanlara da aiddir, məhsullara da, əmtəyə də, hər bir şeyə aiddir bu və onlar Azərbaycan qanunlarına tabe olmağa məcburdular. İstəyirlərsə tabe olacaqlar, istəmirlərsə cinayət məsuliyyətinə cəlb olacaqlar. O dünya ictimaiyyətindən danışdıq. Dünya ictimaiyyəti susdu. Biz bu eko aksiyanı, dinc aksiyanı keçirdəndə danışdıq. Bir də ki, öz ərazimizdə sərhəd buraxılış məntəqəsini quranda danışdıq.
Bilirsiniz, münaqişənin həll olunması aslında bir çox dövlətlərin marağında deyil. Çünki münaqişə, təbii ki, həll olunub münaqişə də, sülh müqaviləsinə nail olunmaq, olunması onların marağında deyil. Çünki sülh müqaviləsi olduğu halda onların Azərbaycan üzərində təzyiq mexanizmi qalmayacaq. Təzyiq edə də bilmirlər. Sadəcə bundan istifadə etmək üçün hər hansı bir alətlər yaratmağa çalışırlar. Çünki Azərbaycan kifayət qədər dəfələrlə bunu sizinlə də müzakirə etmişik. Kifayət qədər önəmli geostrateji mövqeyə sahibdir. Azərbaycanın coğrafi yerləşməsi kifayət qədər önəmlidir. Təbii sərvətlərlə zəngin ölkədir. Azərbaycan etibarlı tərəfdaşdır. Yaşıl enerji sahəsində, enerji təminatı sahəsində bugün Rusiya davam edən Rusiya-Ukrayna müharibəsi fonunda Azərbaycanın əhəmiyyəti kifayət qədər çox artıb. Eyni zamanda 44 günlük Vətən müharibəsindən sonra dünya ictimaiyyətində Azərbaycanın nüfuzu kifayət qədər artıb, yəni diplomatik platformalarda. Ona görə də Azərbaycanla əməkdaşlıq çərçivəsində əlaqələrin inkişaf etdirilməsinə bir çox dövlətlər maraqlıdır və eyni zamanda çalışırlar ki, öz maraqlarını təmin etsinlər. Amma Azərbaycan digər dövlətlərin maraqlarına boyun əyə biləcək dövlət deyil. Öz maraqlarını ön planda prioritet olaraq qəbul edən bir dövlətdir. Ona görə də əlavə təsir mexanizmlərini bu yolla yaratmağa çalışırlar. Bu da sadəcə vaxt qazanmağa xidmət edən bir bəyanatlardır. Yəni özləri də bilirlər ki, Azərbaycan əleyhinə Azərbaycan sərhəd keçid məntəqəsinin qurulması ya da aksiyaçıların uzun müddətdə davam edən aksiyaları əleyhinə olan bəyanatların heç bir hüquqi legitim əsası yoxdur. Çünki beynəlxalq hüquq həm Azərbaycan vətəndaş cəmiyyətinin üzvlərinə, həm ekofəallara haqq verir ki, öz milli sərvətlərinin qayğısına qalsın. Eyni zamanda Azərbaycan dövlətinə də haqq verir ki, öz sərvətlərinin təhlükəsizliyini təmin etsin. Yəni nə qədər vaxt qazana bilərlər 2025? Yəni 2025 yarım qaldı. O tərəfi yoxdur. Ona görə də Ermənistan tərəfinin cəhdləri ondan ibarətdir ki, alternativ olaraq 2025-ci ildə rus sülh məramlarının mövcudluğunu uzatmaqla paralel olaraq əlavə bir sülh məramlı missiyanın cəlb olunmasına nail olsun. İstər Avropa İttifaqı çərçivəsində ya da digər dövlətlər çərçivəsində ki, bu mandata nail olsun, bu da mümkün deyil. Çünki Azərbaycan öz ərazisində ola biləcək bütün güclərə, qüvvələrə ya da mandat ala biləcək hər hansısa bir qruplaşmalara özü icazə verməsə mümkün deyil. Azərbaycan da Avropa İttifaqının mülki missiyası Ermənistan ərazisinə gələndə də rəsmi olaraq öz mövqeyini ortaya qoyub ki, yəni biz bunu istəmirik. Bizim sərhədlərimizdə heç bir halda belə bir missiyaya yer yoxdur. Bilməsin özü bilər. Yəni istədiyi halda öz icazə verə bilər. Özü bilər. Bir də maraqlı bir sizin nədir? İndi tutalım ki, bu ərazidə sərhəd buraxılış məntəqəsi quruldu. Başqa hansı yerlərdə biz bunu quracağıq inşallah bu yaxın zamanda? Təbii ki, bütünlüklə proses yekunlaşdıqdan sonra bütün Ermənistan ərazi sərhədləri çərçivəsində bu sərhəd keçid məntəqələri qurula bilər, yəni alternativ qurula bilər. Hal-hazırda bir məntəqənin olması əslində bizim təhlükəsizliyimizin təminatı baxımından kifayət qədər önəmlidir. Çünki bir çıxış yolu var və o çıxış yolu istər alternativ yollar, istər cığırlar, istər əsas magistral yolların hər biri həmin sərhəd keçid məntəqəsinə dirənir. Bəli, oradan keçməyə məcburdular və bugün o önəmlidir. Amma əgər münasibətlər normallaşacaqsa, gərginlik aradan qalxacaqsa, diplomatik münasibətlər Ermənistanla bərpa olunacaqsa, təbii ki, alternativ sərhəd keçid məntəqələri də quraşdırıla bilər. Necə ki, digər dövlətlərlə bu mümkündür. Bu yaxın, deməli, bu xəbər çıxandan sonra başladı yenə təxribatlar. Bizim mövqələrimiz başladı atəş atılmağa. Sizcə bu davam edəcək ya yox? Gözlənilən idi və davamlı olacağını da düşünürəm. Çünki bu Ermənistan tərəfinin də maraqlarına xidmət edir. Çünki Ermənistan belə bir imic formalaşdırmağa çalışır ki, Azərbaycan sərhəd keçid məntəqəsi də yaratdıqdan sonra həmin ərazidə olan erməni icmasını blokadada saxlayır və onlara hər hansı bir təhlükə var və ona görə də mütləq kimsə ora müdaxilə etməlidir və Azərbaycan üzərinə təzyiq yaratmalıdır. Bu eyni zamanda rus sülh məramlarının maraqlarına da xidmət edir. Çünki onlar öz mövcudluqlarını sübut etmək və eyni zamanda mandat müddətini uzatmaq üçün ki, iki etnik qrup arasında İnteqrasiya prosesində mütləq Rusiyanın vasitəçiliyinə ehtiyacı var və rus sülh məramları orada olmasa, orada hər hansısa bir qondarma, soyqırım olacaq Azərbaycan tərəfindən ya da hər hansısa bir güc tətbiqi olacaq. Ona görə də belə təxribatlar gözlənləndi. Yəni düşünmürəm ki, bunlar istisna edilir. Amma adekvat şəkildə Azərbaycan silahlı qüvvələri necə ki, qisas bir operativ cavab ya da qisas iki əməliyyatlarını həyata keçirdi. Hər hansısa bir təxribat operativ şəkildə cavablandırılır. Sadəcə bu yenə də qeyd edirik, vaxt uzatmağa xidmət edir, amma bizim təəssüf etdiyimiz yeganə məqam onunla bağlıdır ki, bizim şəhidlərimiz var. Bizim yəni onları heç bir halda geri qayıtmır. Yəni bir Azərbaycan şəhidi bütün ola biləcək Ermənistan tərəfindən itkilərin heç biri ilə müqayisə oluna bilməz. Ona görə bizim təəssüf etdiyimiz yeganə məqam budur. Amma cavab verilməsi, qisasın alınması ilə bağlı heç kimdə heç bir şübhə olmamalıdır. Çünki Azərbaycan silahlı qüvvələri, Azərbaycan dövləti həm öz mövqeyini, həm öz vətəndaşlarının mövqeyini, eyni zamanda milli maraqlarını qorumaq iqtidarındadır və bunu bütün dünya artıq qəbul edir. Qəbul edir. Və məsələ bilirsiniz nədir? Normalda bu
Qarabağda təxribatlar olur. Hələ bir utanmaz-utanmazda bizim xarici ölkələrdə olan səfirliklərimizin qarşısında mitinglə keçirlər. Nəyin mitingini keçirlər? Niyə keçirirlər? Yine eyni qaydada uzun illər, 30 ilə yaxın bir dövrdə Ermənistan tərəfi sadəcə 30 ili nəzərdə tutmayaq. Yəni 1918-ci ildən bu günə qədər daha əvvəl keçmişi də var. Ermənistan əsas missiyası ondan ibarət olub ki, Azərbaycanın beynəlxalq nüfuzunu zədələsin, Azərbaycanı təcavüzkər işğalçı qismində təqdim etsin, daha sonra 1-ci Qarabağ müharibəsindən sonra Azərbaycanı qorxaq, Azərbaycanları qorxaq millət olaraq təqdim etsin və özlərini region əsas aktoru kimi dünya ictimaiyyətinə təqdim edərək hər hansısa bir formada öz rolunu artırmağa çalışsın. Bu heç bir halda özünü doğruldan bir yanaşma olmayıb. Qısa müddətdə ola bilər ki, dünya ictimaiyyətinin diqqətini ya da onların hər hansısa bir formada mövqeyini təsir edə bilib. Amma bugün artıq dünya ictimaiyyəti də məlumatlıdır. Çünki Azərbaycan sadəcə hərbi cəbhədə, diplomatik cəbhədə deyil, eyni zamanda informasiya cəbhəsində də mübarizəsini davam etdirir və operativ şəkildə bütün yalan məlumatların təkzib olunması ilə bağlı informasiyalar paylaşır. Amma düşünürəm ki, bu günlərdə bizim diplomatik korpusa kifayət qədər çox böyük missiya düşür. Hər ölkədə olan diplomatik nümayəndəliyimiz daha operativ şəkildə informasiya müharibəsinə cəlb olunmalıdır və daha operativ şəkildə erməni yalanlarının ifşa olunması ilə bağlı iş görməlidir. Düzdür, kifayət qədər çox iş görülür. 44 günlük vətən müharibəsindən bugünə qədər kifayət qədər çox iş görülüb. Amma bir ölkədə olan iş digərlə fərqlənməlidir. Məsələn, bizim Fransada görəcək çox işlərimiz var. Bizim və erməni lobisinin güclü olduğu dövlətlərdə, Amerika Birləşmiş Ştatlarında, bizim eyni zamanda Rusiyada görəcək işlərimiz çoxdur. Əlbəttə, Türkiyənin özündə də. Bu yaxınlarda İordaniyalı bir nümayəndə ilə görüşdə mən iştirak etdim və aydın şəkildə başa düşdüm ki, bizim İordaniyada da görəcək çox işimiz var. Çünki orada erməni cəması kifayət qədər güclü təsirlidir və onlar Azərbaycanla bağlı o qədər yalan informasiyaları veriblər ki, yəni istinad edəndə onlar ermənilərin müharibədə iştirakını istisna edirlər. Yəni ermənilər də alət kimi, ermənilər qurban kimi təqdim olunur. Və bu da onu göstərir. Bu tərəfdən keçiblər. Bəli, bu da onu göstərir ki, bizim çox istər müsəlman dünyasında, istər bütünlükdə qlobal platformada informasiya cəbhəsində görüləcək işlərimiz hələ çoxdur və davamlı xarakter almalıdır. Bu təbii ki, həm dövlət tərəfindən, həm də bizim ondakı tutalım ki, ictimai fəallar tərəfindən aparılmalıdır. Təbii, dövlət tərəfindən onsuz kifayət qədər çox iş görülür, amma onda nəzərə alaq ki, dövlətin gücü onsuz bir çox istiqamətə parçalanıb. Hərbi, diplomatik, siyasi. Yəni bununla paralel olaraq vətəndaşların üzərinə də böyük bir missiya düşür. Xaricdə yaşayan vətəndaşlar diaspora şəklində koordinasiya olunması, onların Azərbaycanın milli maraqlarının qorunmasına cəlb olunması. Yəni biz hər hansı bir xarici ölkədə yaşayır və təmsil olunuruqsa, orada öz şəxsi kimliyimizi arxa plana qoyuruq. Biz orada artıq Azərbaycan vətəndaşı, Azərbaycanlı kimliyindən çıxış edirik. Ona görə də hansı platformada təmsil olunuruqsa, o platformada Azərbaycanı doğru şəkildə nümunə kimi təqdim etməliyik və bu baxımdan hər bir vətəndaşa, hər bir Azərbaycan vətəndaşına, eyni zamanda bütün dünya Azərbaycanlarına böyük missiya düşür. Təşəkkür edirəm, Aytən xanım. Minnətdaram sizə vaxt ayırdınız, gəldiniz. Mən təşəkkür edirəm dəvət üçün. Və qeyd etmək istəyirəm ki, gündəm Qarabağ verilişi yekunlaşır. Siz isə CBC FM-i dinləməkdə, eləcə də bizi izləməkdə davam edin. Sağ olun, salamat qalın.